Bismillah, elhamdülillahi rabbil alemin. Vessalatu vesselamu ala eşrafil mürselin ve ala alihi ve sahbihi ecmain. Mühterem kardeşler, ben geçen defaki söhbetimde Adil hakkında, Ağali Şirvanlı hakkında ve Elhan Musayev hakkında Muhtar Ağakişiyev hakkında balaca bir mövzuya toxunmuşdum. Yani ondan sonra dəfələrlə Azərbaycanı tərk eləmiş, bir neçə dəfə Dubaya, ora bura hicrət eləmişəm deyib çıxıb gələn Əlixan Musayev bir neçə gün bundan qabaq gəlib Azərbaycanda dərslər keçib, söhbətlər edib. Onda belə bir xəstəlik var ki, əsasən o şimal bölgəsinə meyillidir. Qubaya, Qusara, yaxud da Zaqatalaya, Qaxa, Balakənə evləri yığıb uşaqlara dərs keçmək. Yəni, demək olar ki, uşaqlara yox, qardaşlara belə. Yəni, Əlxan Musayev, mən onu demək olar ki, 92-ci, 93-cü illərdən tanıyıram. Əlxan Musayev birinci Özbəkistanda təhsil alıbdır. Əndicanda, Namanqanda, Çörcüdə və orada ən tanınmış o vaxtın şeyxları Abdulvali, Abdüləhəd və bir neçə nəfərdən dərs alıb, hansı ki Abdulvalini 92-ci ildə Özbəkistan dövləti tərəfindən yoxa çıxarıldı. Necə yoxa çıxarıldı? Çünki birbaşa milləti üsyana qaldırmışdı. Fərqanədə Fərhad adında bir şeyx, İslam Kərimov Fərqanəyə gəlmişdi, getmişdi. Orada deməli İslam Kərimova onun əlinə mikrofonu alıb dedi ki, bugündən sonra hakimiyyət bizim əlimizdədir. Bəli, bunu deməkdə məqsədim odur ki, Əlixan Musayev qardaşlıq haqqında kitab yazıb, təzə kitab yazıb, 72 səhifədən ibarət. Deyir ki, ona gücümüz çatsa daha çox nəşrlərini əldə edə bilərik, cəmaata fəal edə bilərik. Əlixan Musayev, sən hansı qardaşlıqdan danışırsan? Müsəlman qardaşlığı. Mən istərdim ki, mənimlə sən də qabaq-qabağa oturasan. Bir dəfə Hacılar restoranında oturmuşduq. Sən, mən, Adil. Mən də Adillə danışdıq ki, Əlxan, sən Əbu Bəkir məscidində cürbəcür fitnələr salırsan, qarışdırırsan, özünü yığışdır. Sən dedin, bugündən sonra daha eləməyəcəm. Qurtardıq, vəssalam. Yəni, üç nəfər, dördüncü də Allah şahidiydi Hacılar restoranında, yadına gələr. Sən orada yığıb cəmaata dərs keçirdin. Məscidin imamının maviniydin, Əbu Bəkir məscidin imamının ən bir nömrəli maviniydin, köməkçisiydin. Amma sən orada bütün milləti imama qarşı qaldırırdın. Və deyirdin ki, imam yerində otursun, dilini dinç saxlasın, qardaşlığın arasını vurmasın. Qardaşların arasında düşmənçilik yaymasın. Mən sənə sürəndən sor soruşam. Qamət hansı qardaşlarla qardaşların arasını vururdu? Hansı qardaşlarla qardaşların arasını vururdu? Ən son məqamında sən hər şeyə əl atırdın. 2008-ci ildə bütün Mədinə tələbələri hamısı yığışıb səndən mövqeyini bildirməyi tələb elədilər. Sən bildirmədin. Orada Adil də var idi, Muxtar da var idi, orada Veysəl də var idi, orada Emin Hacıyev də var idi. Hətta Emin Hacıyev dedi ki, Əlxan, sən 2005-ci ildə məsciddə mənim gözümün qabağında dedin ki, kim ki xuruc görürsə, Allah onları rəhm eləsin, Allah onları qorusun. Dəcə,
yazılı bir vərəq bıraktı Emin Hacıyev. Hansı ki, indi sizin sıralarınızın birindədir. Həmin adam. Ondan sonra gəldik Suriye söhbətində. Sən nəy var dəstəkliyinin açıq-aşkar bütün millətin gözünün qabağında sənin səslərin də yayıldı. Mən Əzimkən məscidində cemaata namaz qıldırırdım. Orada Sangaçal uşaqların arasında bu fitnə düşdü. Təkvirçilik fitnəsi, Suriye fitnəsi. Mən orada dedim ki, Elxan Musayev Qur'anı tərcümə eləyən ən elimli tələbələrdən biridir. Mən o ilə danışdım. Amma bunu yalandan demişdim sənin adından. O ilə danışdım. O dedi ki, Suriyada cihad deyil, namaz qılmayan kafir deyil, dövlətin əmrinə, başçısına tabi olmalıyıq. Vallahi billahi deyirəm, Allah şahiddir, Elxan Musayev. Sənin adından bunları dedim ki, bildim sən kitablar yazırsan, Quran tərcümə eləyirsən. Dedim, yəqin ki, sən onlara təsdiq edəsən. Uşaqlar götürüb sənə zəng elədilər. Sən dedin, mən Feyzullah adında bir adamı tanımıram. Heç görməmişəm, bilmirəm. Sən məni tanımırdın, ay Elxan. Mən də sən kimi Özbəkistanda təkvirçilərdən, ixvanlardan, hizbilərdən bir il dərs almışam. Sənin o şeyhlarından dərs almışam. 14 il sizin sıralarınızda mən olmuşam. Özdə təbliğ edənlərdən, dərs verənlərdən biri olmuşam. O şər qüvvələrin biri olmuşam. Hətta prezidentə dil uzatdığıma görə, dövlətə dil uzatdığıma görə 10 sutqada yatmışam. Hər cür işgəncələr görmüşəm. Axır 2004-cü ildə tövbə elədim. Gördüm ki, bu din deyil, bu fitnədir. Bizi əmin amanlıq içərisində saxlayan, bizə həyatın ən gözəl anlarını, bizə balalarımıza, övladlarımıza yaşanan bir başçıya qarşı biz üsyan edirik. Özümüz qorxurduq, nə vaxtsa bizi aparıb içəri soxacaqlar. Amma sən dedin ki, Feyzullahını tanımıram, heç utanırsan, heç qızarırsan, ay Elxan, sən o yazdığın kitablarda var belə yalan danışmaq. Sənin o fetva verdiyin tələbələr, Suriyaya gedənlər, Sangaçaldan 8 nəfər, 9 nəfər getdi, ailələri ilə gedən oldum. Atasının pensiya kartından getdi, bankdan faiz götürdü, getdi. Özü oturdu, arvadını göndərdi Suriyaya. Mən dedim, Əbu Zər, uşaqların başını büşürdün. Bunu kişilik saysan, arvadı tək başını Suriyaya göndərdin. Bu da kişilikdir. Dedi, sən Elxan Musayevdən yaxşı bilərsən, ondan üstün bilərsən. Hə, Elxan Musayev. Sangaçalda hansı ki şıxlardan, qobustan tərəfdən bir nəfər gəldi, bal satıram deyib, bir yox, iki nəfər daha doğrusu. Orada ən gözəl zövcəsi olan birini göndərdi Suriyaya, bir həftədən sonra arvadını aldı, oturdu. İndi də oyla yaşayır. İndi də oyla yaşayır. Elxan Musayev, mən bunların hamısını gəl sənə sübut edeyim. Var bu, Quran və sünnədə. Sən hansı qardaşlıqdan kitablar yazırsan? Mən bunu bilmək istəyirəm. Sənin əmin, Ələsgər özünü peyğəmbər elan elədi. Nəyə görə? Çünki Əmircanda ərəblər, sənin o şeyxların məscid tikmişdi. Sənin əmin orada pul mənimsəmişdi. Ona görə onu çıxartdılar, başqasının yerinə qoydular. O da dedi, qisas almaq üçün özünü peyğəmbər elan elədi. Hansı ki həccə getmişdi o insan. Bax, səndən idi, sən babandan əmələ gələnlər idi hamısı. Sən qanından idi, nəslindən idi. Kitabda demək istəyirsən ki, bu da bizim qardaşlarımızdır. Yüzlərlə insanları öz dalınca apardı. Elxan Musayev, mən keçən dəfə Adil'i deyirim. Adil hələ gözləsin, onun haqqında mən nələr açacağım. Mən sənə deyirəm. Qobustanda, Şamlılar məhəlləsində bir qardaşımız dişi ilə, dırnağı ilə gelib orada ev tikmişdi.
Ramazan ayında teravih namazını kılıp 20 nefer geldiler kapısına, dediler ki sen burada kameti Osman'ı getirirsen. Halbuki oranın en tanınmış şeyhlerinden birisin sen. Senin yüzünde duracak prokuraturada, poliste yüzünüzde duracak ki Gamet, Osman, sen, hamınız, hansı ki o kardeş, ev yiyesi, uşaklar buradan başını biçip Suriye'ye göndersiz. O kardeş indi de sahil kasabasında kvartrant kalır. Evini değer değmez sattı çıktı oradan. Bak sen bilirsen ki nadaran kimi kobustanı hazırlayıpsan. Yüzlerle, binlerle bu dakika senin arkanda insanlar durur. Hansı ki o Özbekistan'da hadiseler baş verdi. 70 bin nefer bu dakika türmelerde. O seninle benim şeyhlerimiz hansı ki onları öğretmişti o cemaati ki kardeşlik, Kur'an, sünnet, cihad, Allah yolunda. Sen Üzeyir Simirov, hansı ki Özbek Kobustan'daki mescidin imamı. O mescidinden ne hokkalardan çıkırdın. Onlara kardeşlik değildin. Sen elin talebelerin hamısını vurdun kenara, dedin ki yok hey, burada ben varım. Devlet beni Ebu Bekir mescidine imam koymak istiyordu. Kameti getirip koydular. Kamet özünü soktu ortalığa. İlahiyat mescidinde ben imam olmalıydım. Getirip oraya başkasını koydular. Çünkü kamet devlete işliyor. Kamet benim elimi vurdu. Ben koymadı gelip imam olum. Buna ne diyorsun? He? O Suriye'de cihatlı değildin ha. Elham Musayir. Sene ve sene kardeş, şeyh, alim diyenlere. Hamınıza değirem. Hans ki cavan cavan uşaklar Suriye'ye gittiler. Senin kimi ortalıkta tebliğ edenler, ders verenler. Dediniz ki Suriye'deki askerlerimize, kardeşlerimize silah lazımdı. Burada kalan gelinlerin kızıllarını, pullarını yığıp göz silah alırlar. Varlanıp herisi elave 2-3 arabada alıp oturdular. Harici maşınlarda, inamarkalarda gezmeye başladılar. Bu bir fırsatıydı. Buna şerait yaratan sen idin. Senin etrafın idi. Veysel idi. Adil idi. Senin yakın kohumun hans ki indi ortalığa düşük ben tövbe eylemişem. Mübariz Karayev idi. Mübariz Karayev'in de sırası gelecekti Allah koysa. Yardımda saklayın ki bir gün ömrüm varsa, bir saat varsa o ömrümü de sizin murdar emellerinizi açıklamakla geçireceğim. Hani bu kadar ders aldığın şeyhlerden biri ölmedi. Sana hansı ki bu ders veren senin, adilin, benim özümün o vakti bir yerde Valid İbn Sayf, 42 oğlu var. Oğlu kızı 42. 250'den çok nevesi var. Medine'de 4 mertebeli bir binanı zapt edip bütün ailesini orada saklıyor. Suriye'de o niye ölmedi? Hansı ki Mısır devletini deviren, Livya'nı dövülen, Gaddafi'ni astıran, tağuttu deyip, senin o şeyhin niye ölmedi? Onun uşaklarından biri niye ölmedi? Hansı ki o Valid İbn Sayf'ın oğluna bizim mühterem şeyhimiz, Azerbaycan'ın alimi Adil Recepov, kendimizden kız düzeldik ki, yani burada kohumluk alakası möhkemlensin ki, öz çirkin emellerini rahatlıkla yayabilsin. Sen Elham Musayev yanında sakla ki senin emin birbaşa Kur'an'ı götürdü. Allah'ın Resulü'nü terk eledi. Özünü peygamber eledi. O ile senin aranızda ne fark oldu? O ile senin aranızda ne fark oldu? Bir o fark var ki sen Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem'den danışırsan ama onun ümmetini kırdırırsan, onun ümmetini zelalete aparırsan, onun ümmetini rezil edersen, kitap tercüme etmek adından, senin o tercüme edildiğin kitabı her bir Medine talebesi tercüme edebilir. Sen bu varyantlarla özünü yer tutursan, utanmırsan, hiç vicdan azabı çekirsen, Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem'in karşısına ne yüzden geleceksen, kardeşlikten danışırsan, birine şerbaz değilsen, birine hokkabaz değilsen, birine jurnalist değilsen,
Senden talep edilir ki, gel özünü bildir. Sende o menlik yoktu ki bildiresen. Sen Quba'da konkret tekvirçilerin evinde oturup ders keçirsen. Qusarda ders keçirsen. Qaxda ders keçirsen. Zakatala'da ders keçirsen. Balakende ders keçirsen. Elə bilmə cemaat burada yatıp fil kulağında. Heç kimin heç nədə xəbər yoxdur. Sen büyük bir şer qüvvəsisən. Büyük. Elə bir şersən ki, bütün ümmeti məhv eləyirsən. Gəlirsən Azərbaycana, Azərbaycanı qarışdırırsan. Gəlirsən Türkiyəyə, Türkiyəni qarışdırırsan. Sənin bu işdən çəkindirmənin üçün bir dənə Allah tərəfindən gələn ölümün lazımdır. Başqa heç nə yox. Sən, Üzeyir Simirov, Suriyanın qızğın müharibə vaxtında çıxdı getdi Rusiyaya. Oradan deportasiya elədilər. Gönderdiği cavanlar getdi, Suriyada öldü. Körpə uşaqlar orada öldü. Özü Ukraynaya hicrət elədi. Xeyrola, siz bu hicrəti o qədər asan, oyuncaq bir şey sayırsınız. Mən elə gəlir sizin üçün heç nədir bu. Heç nədir. Sizin üçün ancaq necə ki əmin məscidi söküb dağıtdı. O puna görə əqidəsini çevir, özünü peyğəmbər elədi. Sən də elə əqidən puldur. Ya peyğəmbər deyilsən, ya elin tələbəsi deyilsən. Cəmaatı şirin dilinlə alıbsan ələ. Başa düşdün də, mən Feyzullah övlad acısı görmüşəm. Öz əlimlə torpağa bastırmışam öz oğlumu. 3000 ata-ana oğlunun meydi harada bilmir. Harada bastırılıb bilmir. Ərəbistan düzənliklərini hamısı qarışqa kimi qırılıb getdi. Sənin o çirkin murdar fetvalarından. Çirkin murdar fetvalarından. Hətta ətrafında olanlar da adını da deyə bilərəm. Keçən il öz oğlu öldü. Öz oğlu faciə ilə öldü. Bir ayın içində saqqalı ağappaq ağardı. Yenə də sənin yanındadır. Çünki onun içində oğul acısı var. Övlad itiribdir. Amma o fikirləşmir ki, övladlarını yoxa çıxaran bir məfhumun arxasında qardaşlıq eləyir. Səylə durub oturur. Bu insan deməli öz övladlarını istəmir. Bəlkə də istəyir. Amma bir ata kimi yox. Əgər istəsəydi, o bilərdi ki, sənin səslərini özü də eşidib. Özü də bilir ki, sən 3 min yox, bəlkə də 1 milyon, 2 milyon müsəlmanın qatilisən, Əlxan Musayev. Gəl səni sübut eləyim. Buna görə ver məni məhkəməyə. Neçə-neçə ailələri dağdan canisən sən. Quran tərcüməsindən düşübsən ortalığa. Sən ətrafında olanları güya mən bilmirəm. Dini idarə edən kim sənin yanında işləyir? Onun anasını kim tanıyıram? Kimdir? Nəçidir? Bəsdir səninki hilə gəl. Bəsdir. İnşallah sənin özünlə bir yerdə, o sənin arxanda duranlar da ailələrlə bir yerdə məhv olacaqlar. Səni dəstəkləyənlər də, səni qoruyanlar da. Çünki belə bir əminaman dövləti içərisində sən dövlət qurmaq istəyirsən. Sən və ətrafın hamınız, sən və ətrafın hamınız buna çalışırsınız. Özbəkistanın gününə düşmək istəyirsiniz hamınız. Çünki sizin üçün kiminsə övladının öldürməsi heç nədir. Yetər ki, sizə heç nə olmasın. Bu qədər. Onsuz da sənin, Adilin, Veysəlin, Mübariz Qarayevin, Ağəlinin, Muxtarın və başqa Elman Qasımovun, hansı ki iki dəfə Sənqəçala çağırdım Suriya dövründə, dönəmində. Dedim, sən bunlara başa sal ki, getməsinlər Suriyaya. Deyinə, orada ölənlər şəhid deyil. Qayıdıb dedi, inşallah ki, şəhiddir. Şəhiddir, niyə getmirsiniz siz? Niyə getmirsiniz? Niyə oturursunuz burada? Boş-boğazlıq edirsiniz, əqiqləri, toyları yeyə-yeyə, boğula-boğula gəzirsiniz. Məclislər qurursunuz özünüzdən. Amma Suriyada
200 dənə Azərbaycanlı, əgər kişisinizsə, Azərbaycanlı xanımlar bu dəqiqə istədiyini eləyirlər, keyfini çəkirlər. Heç vicdan əzabınız var? Geç sabah dərs buraxı Feyzula Şərbazdır, Hoqqabazdır. Şərbazam, kişi sən gəl qabağıma, Əlxan Musayev. Gəl kamera qarşısına, bax gör sənə nələr deyirəm. Mən sənin üçün qamət deyiləm. Yaşar deyiləm. Səninlə dini mübahisə aparır. Sən deyirsən ki, nəfsi mübahisədir. İmam olmaq istəyirlər. Nə bilim, pul söhbəti var, heç bir söhbəti yoxdur. Səndən mövqeyini tələb edirlər, illərdir. Əmin Ələsgər kimi özünü artistliyə qoyubsan, peyğəmbərliyə qoyubsan. Yox, mən deyən olmalıdır. İnşallah qiyamət günündə hər şey olunanda biləcəksən. O sənin xütdəyindən tutacaq o qadınlar. Hansı ki, körpə uşaqlar, atasız, anasız qalan. Rusun, Amerikanın, İsrailin bombasının altında ölən uşaqlar, atalar, analar sənin xirtdəyindən tutacaqdır. Sən hansı əsasla fetva verdin? Sənin o validimin sayfdir, kimdir, nədir? Sənin Şeyx Səlimindir, Əbu Cəsimindir. Elə bilməyinə, bunlar 14 il sizin sıralarınızda olmuşam. Ay, üzü qara, ay, bədbəxt. Sən kiməsə dərs keçə bilərsən, sən mənə deyə bilməzsən bunu. Başa düşsən mi? Ya sən, ya sənin Üzeyrin, ya sənin Veysəlin ailələrinizi, uşaqlarınızı istədiyiniz kimi yaşadırsınız. Başqalarının evlərinə od qoyursunuz, dağıdırsınız. Körpə balalarını aparıb Suriyədə öldürürsünüz. 14 yaşlı qızlarını kəbin kəsib, atanız kafirdir deyib buradan Suriyaya göndərsiniz. Dəlil lazımdır, mən sizin qabağınızda dəlil. Özünüzü yığışdırın. Özünüzü yığışdırın. Mən bilirəm ki, siz artıq hazırlaşırsınız dövlət qurmağa. Sizin böyük təbliğatlarınız gedir. Böyük təbliğatlarınız gedir. Hansı ki, onların içərisində 14 il yaşamışam. Allah sizi məhv eləsin. Allah sizin kimi şər insanları yer üzərindən silsin. Allah təala sizin yerinizi cəhənnəmdə eləsin. Çünki siz bu qədər zülmə məruz qoyubsunuz insanları. Qardaşlıq haqqında. Kitab yazdı mənə 72 səhifəlik qardaşlıq haqqında. Öz namusumuzu, torpağımızı qoruyan, torpağımız uğrunda vuruşan, qanını tökən, atasını, anasını, evini, övladını, ailəsini qoyub gedib, bizim adımızı qoruyan kişilərə leş deyənlərin məclislərində oturub, kişilikdən danışırsan, qardaşlıqdan danışırsan, deyirsən ki, qamət, Yaşar, nə bilim, Flankət, Osman, qardaşlıq arasında düşmənçilik yayır, qardaşlığı pozur. Olur, onlar sən qardaşların, sən bizim qardaşımız deyilsən, sən masonların qardaşısan, yahudilərin qardaşısan. Sənin Quran tərcümə eləməyin insanları məhvə aparır. Oyla forslanırsan, oyla özünü təkəbbürləndirirsən. Oyla özünü kişi kimi aparırsan ki, mən Quran tərcüməçisiyəm. Onu Parakova da tərcümə edib, onu Dünyada da tərcümə edib. Tərcümə ilə kişi kimi ortalığa düşmə. Çıx əqidəni bildir. Deyinəm, mən dövlətin yanındayım. Deyə bilməzsən. Deyə bilərsən. Artistliyə qoyub, gizlədib. Çünki sənin mövqeyin bəllidir. Sən o Xalid ibn Valid ibn Sayf şeyxın səni heç vaxt rahat buraxmaz. Çünki o artıq Azərbaycanın da qohumu olubdur. Oldu. Başqa nəsə sualın varsa, kişi sənsə gəl, oturaq qabağa. Mən sənə deyim, mən kiməm. Hansı ki, Suriyaya gedib ölən uşaqlara dedin ki, mən Feyzullah adlı bir adamı tanımıram. Gəl, mən səni özümü tanıtdırıram. Biləcəksən mən kiməm. Çox sağ ol.